Tahminen bir yıl sonra yine Nohen'deyim. Nohen benim Almanya'ya geldiğimde, praktika için geldiğimde kaldığım kentlerden biriydi. Hemen vaxtı tibbi dil imtahanına hazırlaşan işsiz bir hekim idim. İndi ise Nohen'e gələndə artıq işi olan bir hekiməm və mən bu həftə tədqiqat çıxmışam və bu münasibətlə də istədim Nohen'e gəlib buranı yenidən görüm. Gəlib bu Nohen'i gördükdə yenə də mənə çox möhtəşəm, xoş duyğular yarattı, oyatdı məndə. Bilmirəm niyə, amma həqiqətən də mənə çox xoş gəlir buranın təbiəti. Xüsusən də bura gəlib çıxmaq, qəribə Nohen'ə baxmaq. Yuxarı tərəflərdə də necə deyərlər, dağda gəzmək üçün imkanlar var. İngiliscə hiking, Almanca wandering deyirlər. Bunun üçün də bir imkanı olması ayrıca gözəldir. Nə qədər gün o 2 gündən bir, bəzən bir gündən bir o dağlarda gəzmişəm gün ərzində 6 kilometr yaxud da bəzən 10, bəzən 15 kilometrə qədər də qaldırdığım olmuşdu məsafəni. Nohen. Burada az qalmamışam, təxminən 7-8 ay Nohen'də qalmışam. Praktikam bitmişdi, amma başqa bir xəstəxanada praktika tapmamışdım. İmtahanda keçmədiyimə görə iş axtarda bilmirdim. Ona görə də Nohen'lə bağlı xatirələrim də az deyil. İnsan bəzən özünü pis eləyə bilir bu yolda. Başlanğıclarda işin yox, necə olacağını bilmirsən, sənə nələr gözlədiyini, nələr baş verdiyini bilmirsən, amma belə təbiəti olan yerlərdə, yəni Nohen'də mən özümə müəyyən qədər təskinlik tapa bildim. Meşədə gəzərək özümü daha da rahat hiss edirdim, daha xoş özümü hiss edə bilirdim. İndi də güclü yağış yağmağa başlayıb. Gərək geri qayıdım, heyf. Sabah geri qayıdacağım, amma bir günlük gəlmişdim Nohen'ə. Amma yağışın yağmağı yaxşı olmadı. İstəyərdim ki, meşələrdə yenə gəzim. Azərbaycanda olanda mən Bakıda yaşayırdım. Daha dəqiq desək Masazırda və orada təbiətlə iç-içə olmaq şansım çox azdır. Gərək bunun üçün rayonlara gedib orada vaxt keçirəsən və burada təbii ki, bir neçə gündə kifayətlənməli olurdum. Almanya'ya gəldim. İlk gəlişimdə elə oldu ki, Nohen'ə düşdüm. Burada qalmaq oldu. Təxminən 6-7 ay və burada dağda gəzmək, meşədə gəzmək üçün də qəşəng imkanlar var. Dediyim kimi, burada az bir müddət qalmadım və indi geriyə dönüb baxanda Nohen'lə nələr öyrəndiyimi haqda düşünəndə öyrəndim ki, təbiəti nə qədər sevdiyimi öyrəndim Nohen'də yaşamaqla. Təbiətdə olub, təbiətdə yaşamaqla, meşəyə çıxıb gəzməklə özümü daha xoşbəxt hiss etdiyim fərqinə vardım. Buradan çıxdıqdan sonra Magdeburgda yaşamışdım. Təxminən 6 ay orada da. Orada artıq bir şəhərdən söhbət gedir. Düzdür, parkları da var. Amma orada da fərqinə vardım ki, təbiət içində olmaq, təbiətlə iç-içə olmaq mənim üçün əsas prioritetlərdən biridir. Burada olacağım, bugün burada son günümdür və istəyirəm burayla bağlı xatirələrimi çəkərək video halında saxlayayım yaddaşda. Nə vaxtsa geri dönüb baxaram deyə. Bir şeyin fərqinə vardım ki, universitet illərində olarkən bibim oğlu Amerika'ya getmişdi və Amerikada bir Amerikan bir professor idi, səhv etmirəmsə, onun tarixçi bir professordu, onun evində qalmışdı.
gəlib bizə danışanda onunla ingiliscə danışmağını, onunla söhbət eləməyini, onun evində qalıb Amerikadakı insanların mədəniyyətinə tanış olmaq haqqında danışanda həmişə məndə maraqlı gəlmişdi. Bir başqa ölkədə həmin ölkənin vətəndaşı ilə bir evdə qalıb onun dilini danışmaq, həmin dili öyrənmək, yanaşı olaraq da onların mədəniyyətlərinə tanış olmaq. Həmişə belə bir arzum olmuşdu və Almaniyaya gələndə isə üstündən bir müddət keçmişdi və elə bir şey unutmuşdum. Amma Almaniyaya gəldim və elə alındı ki, gəldim bir Noyende olan bir yaşlı qadının evində qalası oldum. Burada ev tapdım və həmin ev 3 mərtəbəlidir və bir mərtəbəsini kiraya verirdi. Onu da təsadüfən tapdım, onun hekayəsi tam başqadır. Və orada üstündən bir müddət keçəndən sonra, yəni oradan çıxandan sonra fərqinə vardım ki, bir zamanlar belə bir arzum olmuşdu ki, yəni bir almanla bir evdə yaşamaq. Yəni mən demək istədiyim budur ki, bu evdə qala həmin o qadın çox mehriban bir qadın idi və onunla hər gün alman dilində söhbət eləmək, onu dinləmək, alman dilinin inkişafı baxımından da mənə çox kömək oldu. Həm də onunla söhbət edə də almanların mədəniyyəti haqqında da, onların həyat tərzləri haqqında da müəyyən fikirlər ala bilirdim. Təbii ki, öz mədəniyyətimin, öz ölkəm haqqında da müəyyən bilgiləri onunla bölüşürdüm, ona da nəsə qatırdım. Bununla nə demək istəyirəm? Düşünürəm ki, insan bəzən bir şey arzuluyur, sonra onu unudur. Amma bu unudulmur. Maraqlı şəkildə gözləmədiyin halda əvvəllər arzuladığım bir şey reallaşa bilir. Çox maraqlı bir təəssüratlı təcrübədir mənim üçün. Təkcə bu deyil, hətta arzu olmasın, hətta bəzən başqaları haqqında görəsən o niyə belə eləyib deyə düşündüyüm hallar olub və təəssüf ki, onun elədiyi mənim də başıma gəlir və mən də onun elədiyini eləmişəm. Təbii ki, burada biz yaxud da ki, qeyri-insani davranışlardan söhbət getmir. Düşündüyüm burada karyera ilə bağlı atılan adımlardan söhbət gedir. Bəzən tam olaraq açıqlamaq istəmirəm, amma bəzi insanlara fikirləşdim ki, niyə o yola gedirsən, axı bu yol daha üstünlükləri var və s. Mən olsam bu yerə getməzdim dediyim yol, karyera yolunu vaxt gəldi, özüm getdim məcburiyyətdən. Bu tərəfdə var. Bura müəyyən tədbirlərin keçirilməsi üçün olan bir məkandır. Burada Almanların özlərinə uyğun kebab yaxud da grill hazırladıkları yerlər. Bunun üzərinə adətən sosiska kalbasa məhsullarını qoyub pişirirlər. Yaxud da ki, ət. Və bu tərəflərdə də insanlar oturur, vaxt keçirirlər. Mən 2-3 dəfə qatılmışam burada keçirilən tədbirə. Və təbii ki, bu masada da gəlib oturub dərs oxuyurdum. Dil imtahanına, fakşbah bir funqa hazırlaşırdım. Buranın da mənim üçün belə bir xatirəsi və necə deyərlər, baxdıqca bu yadıma düşür. Ayağımda uyğun ayaqqabının olmamasına baxmayaraq, üstəgəl hava yağışlıdır, hər an yağış başlaya bilər. Yenə də mən istəyirəm ki, burada gözəl mənzərəsi açılan bir yer var. Ora qədər qalxım, oradan ətrafı, təbiəti seyr edeyim. Gəlirəm artıq həmin o
görməli mənzərənin olduğu yeri. Yadıma gəlir, 2 dəfə buranı görəndə çox heyrətlənmişdim. Amma indi də pis deyil. Özünə məxsus sehirli bir mənzərəsi var. Mənzərə Naye Vize səhv eləmirəmsə çəmənliyi idi. Nayedə məkanın adıdır. Çəmənə açılan mənzərə. Təbii ki, telefon kamerası gözlə görünəni tam əks elətdirmir, amma çox möhtəşəmdir. Hər gün demək olar bura gəlib buranı izləyirdim. Orada bu istiqamətdə qalxan bir yol var. Yəqin ki, bugün çatıra bilməyəcəm. Saat 4'ün yarısıdır və hava birazdan qaralacaq. Almaniyada elədik ki, günorta 4'dən sonra 5'in yarısına doğru hava qaralmağa başlayır və oradan da yüksəklikdə çox gözəl bir mənzərə açılır. Və buranın da bir yolu var, aşağı ilə qalxıb körpünün altından keçib gedə bilirsən. Hər bir məsafənin də özünə məxsus uzunluğu var. Ən uzun məsafə səhv eləmirəmsə 12-yə 13 kilometr idi. Əla. Və burada da qonaqlar üçün bir kitab var. Kitabda öz ürək sözlərini yaza bilirsən. Bir dəfə mən bura yazmışdım, amma bilmirəm qalır ya yox. Belə bir kitabdır. Daha doğrusu dəftər. Burada YouTube kanalı da var. Çox fərqli və maraqlı şəkillər var. Hiç gözləmirdim. Mama, papa, Maria. Çok güzel. Çok güzel. Görün dikkatimi çeken nəsə yapabileceğim mi buradan? Eine sehr schöne Wanderung. Wir haben das sehr ausgetobt. Die Schaukel war echt. Auch die Aussicht ultra schön. Sehr schön. Sehr schön. Wir waren auch hier. Einfach und liebe, grüßlich, liebe, froh wie der Mods im Jahr. Okumak çəkindi. Hər bir halda. Kitabı qoyuruq yerinə. Bu şekilde. Burada 2 yol var. Biri sağ tarafı gelir. Diğer sol tarafı. Sol taraf daha kısa olduğuna göre bu yolu seçeceğim. Diğer yol tahminen 10 kilometre kadar devam ediyor. Payızın bu xəzanı həqiqətən çox möhtəşəmdir. Bir anda yadıma düşdü ki, hava yarım saat ərzində qaralacaq və mən Məşqdə qala bilərəm.
Bildiğim kadarıyla bu kısa yol olmalı. Belə. Meşədə gəzməyin müsbət tərəflərindən biri mənə görə ağlına fərqli ideyaların gəlməsidir. Təbii ki, telefonla interneti bağlayıb gəzirsən və açıqda gəzmək istəsən, burada bir şans yoxdur. İnternet, telefon burada işləmir. Bunun üçün bir termin var idi Almanca ama tam hatırlaya bilmədim. Yollar çox daşlıqdır. Ayağımın altında sürüşürlər. Oh, yıxılmışdım. Və belə, bayaq bir ideya alma gəlmişdi. İstədim onu da videoya çəkim, telefonda qalsın. Mən təxminən bir ildən çoxdur ki, bu yollarda Noyayla çıxmışam və bugün bu meşələrdə gəzdikdə həmin o yolları yenə də xatırladım. Və bu məndə başqa bir sahələrlə bir uyğunluq yaratdığının fərqinə varım. Nə düşünürəm bu fikrimdən? Demək, biz müəyyən bir sahədə çalışırıq, bir həkimik. Misal üçün bir psixiatrıq. Bu sahədə hər gün eyni xəstəliklərlə məşğul olduqca artıq bir müddətdən sonra həmin o gördüyün xəstəliklər, onların müalicəsi də olduqca sadələşir sənin üçün və necə ki bu yolları gedərkən artıq yollarda qarşına çıxacaq maneələri tanıyırsan, eyni ilə də bu sənin çalışdığın sahə ilə də belə bu cür bağlı olduğunu fikrinə gəldim. İllərlə həmin sahədə məşğul olursan və gedilən yollar kimi artıq o sahədə sənin üçün bir tanıdığın, dəfələrlə getdiyin yolda yerimək kimi olur. Bu da həyatın maraqlı bir tərəfidir və bu fikir özlüyündə başqa bir YouTuber'dən eşitdiyim fikrə gətirir. O YouTuber kitabçıdır. Adını tam xatırlamıram ama o şəxs bu fikri təsdiqləyirdi ki, bir insan ömrü boyunca sadəcə bir işlə məşğul olmamalıdır. Yaxud da o bu şəkildə deyir, mən bu cür məşğul olmadım, fərqli şeyləri öyrəndim və bu mənə həyata fərqli gözdən, fərqli bucaqlardan baxmama köməklik göstərdi. Əslində bu fikir mənə də çox xoş gəlir və bu fikri reallaşdırmaq kimi də bir arzum var. Amma necə yerə biləcəmmi? Bu təbii ki sual altındadır. Bəzən insanın ağlına çoxlu fikirlər gələ bilir və bu fikirlər də yaxşı ola bilir. Əgər üzərində işləsən, onu tətbiq edəsən. Amma dövrümüzdə bəzi çətinliklər var insanın qarşısında. Onlardan biri zamanı düzgün idarə edə bilməmək. Bir gün üçün yaxşı bir plan qura bilərsən, amma onun icrası həqiqətən çətindir. Bu gün üçün 10 səhifə, 20 səhifə, bəlkə 50 səhifə mövzu oxumaq istəyirsən, amma icra edə bilmirsən. Diqqətin tez yayınır, kitabdan qalxırsan, başqa işlə məşğul olursan və bir də görürsən, gün bitib. Belə. Burada oturmaq üçün, daha doğrusu uzanmaq üçün bir skamya qoyublar və yayda da burada az oturmamışam. Və burada təxminən oktyabr ayında çaya girib içindiyim də olub. Bunun özü də bir xoş xatirə idi. Həmin zaman soyuq su və sağlamlığa müsbət təsirlər haqqında oxuyordum və bir şəxs var idi, o təbliğ edirdi buzlu suya girməyə. Ümumiyyətlə buzlu suya girmək həmin ərəfələrdə çox dəvədə idi və mən də soyuq suyla duş almağa başlamışdım. Müəyyən qədər hazırlığım olduğuna görə də buna cəsarət edib burada çaya girmişdim. Videonu tapa bilsəm, yəqin ki paylaşaram, birləşdirərəm bu videoda. Aus dem Fluss begrüße dich.
Ja, jetzt mache ich sehr kalt. Bu meşə, bu yollar heç dəyişilməyib. Necə var, o şəkildə qalır. Amma burada gəzən İsmail artıq Almaniyada karyerasında bir bilə atlamağı bacarmış birisidir. Bəlkə də bir il öncə burada gəzəndə bilmirəm, çox qəribə bir şeydir. Yəni bir il əvvəl sən buradan Almanya'da həkim kimi işləmək, işə başlamaq arzusundaydın. Bugün bu yollarda gedəndə artıq o arzunu reallaşdırmış birisi kimi gedirsən. Bəlkə də nə vaxtsa bilmirəm, təkrar bura gələcəm ya yox. Bəlkə də onda gələndə uzman bir həkim də ola bilərəm, mütəxəssis bir həkim də ola bilərəm öz sahəmin üzrə. Çox qəribə bir şeydir və mənə çox qəribə gəlir. Əslində bilmirəm, bu qəribəlik mənə nə demək istəyir, bu fikir mənə nə demək istəyir. Üstündə düşünəndə, bu haqda fikirləşəndə mənə elə gəlir ki, bu zamanla bağlı müəyyən düşüncələrə gətirər deyə düşünürəm. Bizim üçün zaman, saat məqrəbi gəlib keçən təqvimlərdir, amma çox qəribədir. Tam izah etmək də biraz çətin gəlir, amma bir il əvvəl mən özümü daxilimdə müəyyən qayğılarım var idi. Həkim kimi işə başlamaqdan bağlı, amma indi həkim kimi işə başlamış bu yolda yeriyən birisiyim. Bu mənə nə deyə bilər? Bəlkə də gələcəyə baxıb çox da qayğılanmamağa çatdıra bilər. Gələcəklə bağlı qayğılar yaşamağın əvəzinə bugünkü tapşırıqlarını yerinə yetirib, qalan zamanın varsa o zamanı yaşamağa, təbiətdə vaxt keçirməyə, yaxud da ailənlə, dostlarınla vaxt keçirməyə ayırasın. Bəlkə də yaşadığım hisslər mənə bunu çatdırmaq istəyir. Bəlkə də illər keçəcək, başqa şeylər fikirləşəcəm, amma hal-hazırda bu fikirdəyəm. Təbiətdə gəzəndə bəzən belə maraqlı hadisələrlə qarşılaşa bilirsən. Ağac yıxılıb, amma bir sarmaşıq ona sarılaraq yuxarıya qədər qalxıb. Sanki o yarpaqlar ağacın məxsusdur, amma deyil. Çünki bu sarmaşığın yarpaqlarıdır və ona çox fərqli bir görüntü verir. Şükür, hava qaralmadan meşədən çıxa bildim. Belə. Yəqin ki, bundan sonra hava qaralacaq və mən evdən türlü çıxmayacağım. Və sabah da tezdən getdiyimə görə artıq bu il üçün gələni gələ bilərəm, bilmirəm, amma noyendəki sonuncu gəzintim ola bilər. Video çəkib telefon yaddaşında saxlamaq çox xoş oldu. Həvəsim olduqca isə burasını düzəldib YouTube kanalımda saxlayacağım. Bir şey göstərmək istədim. Xaç. Halbuki mən videonu oradan çəkməyə başlamışdım. Və meşə ilə
devreleyip yine geldim. Onun mənzərəsini görə biləcəyim bir mövqeyə. Belə. Bilmirəm, videonu açıq şəkildə paylaşacağam ya yox. Amma axıra qədər gəlib izlədiksə nə xoş mənə. Ondan daha da xoş mənə sənəsə qata bildimsə fikirlərimlə. Sona qədər baxdınızsa, səbir elədinizsə təşəkkür edirəm. Burada bir dənə it yaşayır amma bilmirəm indi səsimə gələcək ya yox. Böyük, çox böyük bir it. Və agresif.